birinci vitse-prezidenti, UNESCO-nun İstəskunun xoşməramı səfiri, Heydər Fondunun prezidenti Mehriban xanıma aid kitab təqdimatında oldu. Amma heç bir feminist bir şəxs həmin tədbirdə iştirak eləmir. Özlərini müstəqil, heç bir dövlətlərlə əlaqəsi olmayan, sadəcə fəaliyyəti ilə yadda qalan bir feminist qadınlarla bağlı bir tədbir təşkilatçısı olduğunu görməmişəm. Bax, bu da onların riyakarlığı. Bax, bu da onların cəmiyyətdə etdikləri riyakarlıq fəaliyyətidir. Ona görə də biz bu günə qədər pafosla biz bu ideologiyanın daşıyıcısıyıq, bu ideologiyaya xidmət edirik demirik. Biz yaradıcılığımızla, fəaliyyətimizlə hər zaman Azərbaycan cəmiyyətində yadda qalmışıq. Baxın, özlərini zaman-zaman Turan ideolunu müdafiə edən insanlar, Türkçülük yolunu müdafiə edən insanlar, niyə görə Azərbaycan xalqına düşmən olan dövlətlərlə əməkdaşlıq eləyir? Məsələn, mən bir çox təşkilatların adını çəkərdim və onlar xətrinə dəyməsinlər, amma var elə bir təşkilatlar. O təşkilatlar Azərbaycanın dövlət müstəqilliyinə təhdid edən, Azərbaycanın bugün iqtisadi inkişafına gözləri götürməyən, qüvvələrə xidmət edən təşkilatların ölkələri ilə xidmət edirlər. Onların maraqlarını müdafiə edirlər. Məsələn, mən Bütöv Azərbaycan Ucağını fəaliyyətini heç də qənaətbəxş saymıram. Milliyyətçi Gənclər Təşkilatının fəaliyyətini heç də qənaətbəxş salmıram. Və yaxud da Bütöv Azərbaycan Mühafizəkarları Təşkilatı var ki, azdan çoxdan fəaliyyətləri qənaətbəxşdir. Və yaxud da Azərbaycanda zamanında Türk Dünyası Kürşad Dərnəyi vardı. Azərbaycanda Turan Ocağı Təşkilatı vardı. Hanı onların fəaliyyəti, hanı onların Azərbaycan cəmiyyətinə qoyunadığı rolu? Ona görə də pafoslu cümlələrlə biz Azərbaycanda Türk birliyini quracaq, Turan birliyi quracaq. İndi yeni bir təşkilat yaradıblar, Beyaz Hərəkat. Beyaz Hərəkatın namizədi Hürü bəyə mən uğurlar arzulayıram. Ancaq mən hesab edirəm ki, o təşkilatda çalışan insanlar Azərbaycan xalqına, Azərbaycan dövlət müstəqilliyinə təhdid edən ölkələrlə əməkdaşlıq etməsinlər. Bugün mən çox təəssüflə qeyd edirəm ki, Beyaz Hərəkatının bəzi üzvləri Amerika Birləşmiş Ştatlarının birbaşa olaraq Böyük Britaniya Krallığı ilə birbaşa xüsusi xidmət orqanlarına əməkdaşlıq edən bəzi şəxslərlə əlaqələr qurur. Yəni onlar özlərini turancı, özlərini türk sevdalısı sayan insanlar hesab edirlər, amma faktiki olaraq onların intellektual səviyyəsi o qədər aşağıdır ki, o insanlara sağlam şəkildə demək olmaz ki, bu insanlar həqiqətən Turan yolunun, türk yolunun daşıyıcıları sayılırlar. Ona görə də mən bütövlükdə hesab edirəm ki, Azərbaycan cəmiyyəti bu cür zombilərin, bu cür antimilli qüvvələrin Azərbaycanda işıqlandırılması, reklam edilməsinin qarşısı alınmalıdır. Ona görə də mən hesab edirəm ki, bu cür təşkilatlar ümumiyyətlə Azərbaycana heç bir fayda vermir. Baxın, mən o təşkilatların bir çoxları ilə müəyyən bir intellektual müzakirələr eləmişik. Hətta mən bu yaxınlarda, daha doğrusu uzun illər, bir ilə yaxındır ki, mən Asif Ata Ocağında bir çox fikirləri, bir çox tezisləri müdafiə eləmişəm. Və bugün də Asif Ata Ocağının ideoloji baxışını, ideoloji tezisini müdafiə edənlərdənəm. Amma bugün Asif Ata Ocağının ideoloji baxışını müdafiə edən heç bir siyasi partiya Azərbaycanda yoxdur. Bu, deməlməz bir faktdır ki, Asif Atanın ideyasını ya dərindən öyrənməyiblər, ya da onu gerçəkləşdirəcək bir intellektual potensialları yoxdurlar. Sırf mən Asif Ata ideyasını nəzəri baxımdan müdafiə edirəm və nəzəri baxımdan daha real hesab edirəm və bugün baş verən, dünyada baş verən hadisələrin fonunda hesab edirəm ki, Asif Atanın ideyası yaşayacaq. Çünki bu artıq dünyanın gedişatı ora doğru gedir ki, artıq şərq xalqları qərb xalqlarının istilaçı, müstəmləkəçilik siyasətinə qarşı çıxırlar və onlar təşkilatlanıb artıq qərb xalqlarına qarşı mübarizə aparırlar. Azərbaycan da klassik mənada şərq xalqlarının biridir. Azərbaycan faktiki olaraq İslam dini qəbul eləmiş, 90% İslam dini qəbul eləmiş bir xalqdır. Azərbaycan xalqı tarixən şərq xalqlarının bir inkişaf modeli olub. Baxın, Azərbaycan şərq ölkələrində ilk dəfə olaraq qadınlara səs vermə hüququ verib. Şərq xalqları içərisində ilk dəfə olaraq qadın diplomatı iki türk xalqının barışığına nail olub. İlk
Türk xalqlarından biri olub ki, Azərbaycan özünün bir teokratik bir imperiyasını qurub. Siz təsəvvür edin ki, Media imperiyası bütün Avropa xalqlarının belə deyək ki, əcdadları olan müəyyən xalqların türklərə məxsus olduğunu və əslində klassik mənada Turan imperatorluğunun mərkəzlərindən olub Azərbaycan. Hüseyn Cavid öz tezislərində deyirdi ki, Turana Qılıncdan keçən ən kəskin ulu qüvvət mədəniyyət, yenə də mədəniyyət. Biz elə bir xalqlardan biriyik ki, dünya sivilizasiyasına çox böyük fəlsəfi, bəşəri ideya, məsələn, uzağa getməyək. Keçən il ölkənin prezidenti Azərbaycanın ilin Nəsimi ilə elan etdi. Nəsimi şərq xalqlarında, şərq sivilizasiyasında çox böyük bir fəlsəfi tezis qoymuş bir insanlardan biridir. Onun naşı, təbii ki, bilirsiniz ki, yaxın şərqdə, Suriya ərazisindədir, Hələb şəhərindədir. Yəni, bütövlükdə hesab edirəm ki, ümumiyyətlə, Azərbaycan xalqı şərq xalqlarının spesifik özelliklerini daşıyan, amma qərbə inteqrasiya eləyən bir ölkədir. Baxın, unutmayın, Azərbaycan xalqı şərq elementləri ilə qərbə inteqrasiya eləyib. Və özünün üçrəngli bayrağında bunu təsbit edib. Özünün dövlət çilik ideyasında və dövlətçilik ideologiyasında bunu təsbit edib. Azərbaycanda gör nə qədər şərq xalqlarının nümayəndələri yaşayır. Hamısı sülh şəraitində, tolerantlıq şəraitində, multikultural dəyərlər əsasında yaşayırlar. Ona görə də mən hesab edirəm ki, ümumiyyətlə Azərbaycan xalqı da şərq xalqlarını müdafiə eləməlidir və şərq xalqları ilə birlikdə əməkdaşlıq eləyib, qərb xalqlarının istilaçı siyasətinə qarşı çıxmalıdırlar. Amma gəlin özümüzə sual verək. Azərbaycanda özünün demokratik respublikanı quran, Azərbaycanda ilk demokratik seçki nəticəsində, Azərbaycanda Milli Azadlıq Hərəkatında iştirak eləyən Müsavat Partiyası, Xalq Cəbhəsi Partiyası niyə görə bu gün Azərbaycanın dövlət müstəqilliyinə, konstitusion quruluşuna qarşı çıxırlar? Niyə Azərbaycanda xüsusilə demokratik bir rejimin, demokratik bir sistemin inkişaf etməsində maraqlı deyirlər? Və özlərinin hər zaman deyirlər ki, biz özümüz demokratik qüvvəyik. Amma bu gün Azərbaycanı istila eləyən, Azərbaycanı müstəmləkəyə çevirən dövlətlərlə əməkdaşlıq eləyir. Məhz biz buna görə qarşı çıxırıq. Siz təsəvvür edin ki, biz sıravi bir vətəndaş olaraq, təbii ki, sıravi bir tarix muzeyində Tağıyev klubunun bir üzvü olaraq, bu önəmli, bilirsiniz ki, 30 yanvar, keçən il bilirsiniz ki, ölkənin prezidenti Məhəmmədəm Rəsulzadənin 130 illə bağlı sərəncam imzalamışdı, 135 illə bağlı. Və təbii ki, Azərbaycan Demokratik Respublikasının 100 il ilə bağlı bilirsiniz ki, xalq cümhuriyyəti ilan edilmişdi 2018-ci ildə. 2 il bundan əvvəl üzr istəyirəm. Və bununla bağlı ev muzeyinin yaradılması ilə bağlı təşəbbüs qrupunda tədbirində iştirak elədik. Biz nəyə görə siz partiya olaraq bu muzeyinin açılışı ilə bağlı heç bir təşəbbüsdə yoxsunuz? Siyahıda belə yoxsunuz. Bu sizin bu dövlət müstəqilliyinə, hətta özünüz lider saydığınız, öndər saydığınız bir adamın muzeyinin olmasına belə biganə yanaşmanızdır. Deməli, sizin məqsədiniz Məhəmmədəm Rəsulzadənin yolu deyil. Məhəmmədəm Rəsulzadənin yolu Azərbaycanın tam müstəqil, azad, demokratik olmasıdır. Bu gün İlham Əliyev də aslında Azərbaycanı tam azad, müstəqil və demokratik görmək istəyir. Və bunun uğrunda fəaliyyətini ilə, yaradıcılığı ilə məşğul olur. Və fakt ortadadır ki, Azərbaycanda korrupsiyaya qarşı mübarizə aparılır. Azərbaycanda çox böyük struktur islahatları aparılır. Bu nə üçün edir? Azərbaycan tam müstəqil, azad olsun. Azərbaycan vətəndaşları yüksək şəraitdə, yüksək səviyyədə yaşasın. Amma bu gün mən çox təəssüflə qeyd edirəm ki, bu aparılan islahatlara heç bir radikal müxalifət dəstək vermir. Və bu, birmənalı şəkildə yol verilməz bir haldır. Və bu, Azərbaycanın dövlət müstəqilliyinə qarşı olmaqdır. Ona görə də mən hesab edirəm ki, daxildən və xaricdən gələn təhlükələri biz görürük və istəyirik ki, Azərbaycan tam müstəqil, demokratik bir dövlət olsun. Və bunun olması üçün də təbii ki, çalışmaq lazımdır,
fədakarlıq göstərmək lazımdır.